Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 59 min manatla satışa çıxarılmış qupcalı həyət evlərimiz. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilərimiz 4 ədəd evdir. Qabaq evlər 59 min, arxa evlər 61.500. Arada olan fərq həyət yanı sahəsinin və evlərin kvadratının genişliyidir. Nəzərinizə çatdırım ki, soldakı gördüyünüz ev artıq satılıb, sağdakı evdir. Və bir şey də var ki, bu evi alan adam evdə kondisioner işlətməyinə ehtiyac yoxdur. Niyə? Səbəbini deyim. Baxın, duz gölünə birbaşa panoraması var və hündür bir ərazidir. 6 nömrəli məktəblə məsafəsi 500 metr olar. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilərimiz, qiymətdə endirim olunacaq. Evimiz haqqında məlumat verim. Qoşa hörgüdür, pəncərə başı kəməri var, daş tikili evdir. Həyət tamit daşlarla döşənilib, gördüyünüz kimi su trapı qoyulub, pəncərənin dəmir barmaqlıqları var və digər evlərdən üstün cəhəti isə zizəmsinin hündür olmağıdır. Göstərim sizə. Baxın, gördüyünüz kimi və nəzərinizə çatdırım ki, evimizin kvadratı da digər bu qiyməti olan evlərdən fərqlənir. Yəni, kvadratı genişdir. İstidilmə üçün kombi sistemi burada yığılacaq və otaqlarımız dəhliz vasitəsilə bölünür. Qanuni 3 otaqdır, studiya mətbəx deyil. Keçək otaqlarımızla tanış edin. Baxın, belə bir gözəl işıqlı qonaq otağımız. Tavanında gizli işıqlardan istifadə olunur və həmin bu pəncərə yenə də görürsünüz. Duz gölünə baxır, öz həyət yanı sahəsini açılır. Qonaq otağı ilə üzbəüz yerləşən mətbəximiz. Mətbəxin də pəncərəsi yenə də öz həyət yanı sahəsini açılır. Mebelası döşənilir, qaz xəttinə kimi içəri daxil olur. Bütün otaqlarda kombi xəttləri çəkilib. Otaqlarımızın kvadratı genişdir, görürsünüz. İşıqlı bir evdir. Üzü qabağa baxır evlər və digər yataq otağımız. Ümumi bir qonaq otağı, iki yataq otağı sanitar qovşaqdan ibarətdir. Sanitar qovşaqda, baxın, görürsünüz, işıqlı bir sanitar qovşaq. Abşeron rayon Masazır qəsəbəsi 6 nömrəli məktəbə çox yaxın. Ətraflı məlumat üçün evimizə baxış keçirməyin üçün 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz.